Salam dəyərli dostlar, dəyərli izləyicilər. Bugün sizə Masazır qəsəbəsində Qurtuluş 93 yaşayış kompleksinin arxasında 3 mərtəbələr adlanan ərazidə çox super, ideal bir mənzil çəkib təqdim edirəm. Dəyərli izləyicilər, 1 mərtəbə 3 otaq 108 kvadrat, böyük ölçülü, şəxsi tikili həyət ev istəyən əzizlərimiz, yoldaşlarımız, dostlarımızın nəzərinə çatdırıram ki, bu ev satışda çox qalmaz. Dəyərli izləyicilər, dəyərli dostlar, deməli, 3 otaqdan ibarətdir. 2 sot yarım torpaq sahəsində yerləşir. Çox geniş həyətyanı sahəsi, çox geniş otaqları, heç bir darısqalçılıq yoxdur bu evdə. Baxın, bura evin yataq otaqlarından biridir dəyərli izləyicilər. Kombi radiatorları var, mətbəx mebeli, bütün sənəd, kommunallar hamısı qaydasındadır. Buradan həyətinə işıq düşən pəncərəsi var. Həyətini sizə birazdan göstərəcəm dəyərli izləyicilər. Ümumiyyətlə bizi takip etmirsinizsə, xahiş edirəm bizim səhifəmizə abunə olun, bizi takip edin ki, satışa çıxan evlərdən ilk sizin xəbəriniz olsun. Bura yataq otaqlarından ikinci yataq otağıdır. 2 yataq otağı, zal, mətbəx və sanitar qovşaqdan ibarətdir ki, sanitar qovşaq da ki, maşallah olsun, nə boydadır, mən sizə göstərəcəm. Baxın, burada evimizin hamam otaq hissəsidir ki, çox böyük, haradasa 2-nin 4-ə buranın ölçüləri olar ki, çox böyük və geniş otaqlardır. Deməli, buradan mətbəx hissəsi göstərim. Dəyərli dostlar, dəyərli izləyicilər, burada evimizin mətbəx hissəsidir ki, tam təchizatdır. Hazır bugünkü gündə evdə yaşayış var, ev sahibi yaşayır evdə. İstəyə görə əşyalar qala bilər, istəyə görə götürə bilər. Yəni o sizin qərarınızdan asılıdır ki, istəsəz əşyalı satıla bilər, istəsəz əşyasız bu evə sahib ola bilərsiniz. Qeyd edeyim ki, qiymət 95.000 manat təklif olunur. Real müştəriyə qiymətdə endirim olunacaq. Burada evimizin giriş hissəsidir ki, girdin, ayaqqabıları soyundun, paltarları yığmağa boş sahəsi var ki, paltar şkafı qoyursan, paltarları basırsan, ayaqqabı şkafı qoyursan. Baxın, hər otağın ayrıca rubinliki var. İndi mən sizə həyəti tanış edeyim. Dəyərli dostlar, dəyərli izləyicilər, evimizin həyətyanı sahəsini sizə göstərəcəm. Burada kiçik bir balkon hissəsi var. Evin 4 bir tərəfindən keçmək mümkündür. Sağına, soluna, arxasına keçmək mümkündür. Gördüyünüz kimi həyətinə rahatlıqla bir neçə avtomobil daxil etmək mümkündür. Evin mən sizə üz görünüşünü bir daha göstəreyim. Məktəbə yaxın yerdədir, dayanacağa yaxın yerdə yerləşir dəyərli izləyicilər. Bu evi qaçırtmayın. Real ev axtaran müştərilər bu evi qaçırtmasınlar. Belə evlər satışda hər gün olmur. Burada gül ağac əkmək üçün boş yerlər var və burada evin podval hissəsi və yan hissəsində boş sahələr var ki, oranı da sizə göstərim, baxasınız. Baxın, burada da evin yanında ağac gül əkmək üçün boş sahələri var. Kombisi oradadır və burada evin həyət ayaq yolusudur ki, buranın da karfirlə mətlağını vurublar, hazır işlək vəziyyətləri. Dəyərli dostlar, dəyərli izləyicilər, 95.000 manata satılır. Real müştərilərə qiymətdə endirim olunacaq. Kanala abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın.